Bu mövsüm ictimai televiziyada yeniliklerden biri de tanınmış teleaparıcı Fatih'in öz divanını telekanalımıza yad olmayan Eldar Rəsulova təhvil verməsi oldu. Bu məlumatlandırıcı və əyləncəli proqram yeni mövsümdən Fatih'in divanı deyil, Şənbə axşamı adıyla efirə çıxır. DJ Fatih estafeti gənc həmkarına ötürərək mövsümün ilk şənbə axşamının qonağı da elə özü olub. Şənbə axşamı və verilişin aparıcısı Eldar Rəsulov. Hər şənbə ekranlarınızın bəzəyi olan bu proqramda bir-birindən fərqli qonaqların iştirakı ilə maraqlı müsahibələri izləyirik. Dünyada yeganə xalq artisti olan keçmiş rapersiz. Deyə bilərik ki, bu rap dünyasında bir inqilab etmişsiniz. Bilikdə olandan sonra insanın başqa keyfiyyətləri də oturur yerinə. Çünki hər şeyin əsasında bilik var. Şənbə axşamının aparıcısı Eldar Rəsulovun həyat yoldaşı Azərin Rəsulova da bu mövsümdən ITV ailəsinə yeni qoşulanlardandır. O artıq 4 aya yaxındır diktabanın aparıcılarından biri kimi tamaşaçıların görüşünə tələsir. Azərin Rəsulova, qarşılayın əziz dostlar, bizim yeni əməkdaşımız. Xoş gəlmişsən. Qeyd edək ki, diktabanda çalışmaq Azərin Rəsulovanın teleaparıcılıq sahəsində ilk təcrübəsidir.